Ermənistan Daxili İşlər Nazirliyi delimitasiya prosesi çərçivəsində Baqanis-Vosikapar avtomobil yolunu minalardan təmizləmə işləri üçün bağlayıb. Erməni mediasında verilən xəbərə görə bu barədə Ermənistanın Daxili İşlər Nazirliyi məlumat yayıb. Vətəndaşlara bu yerlərdən uzaq olmaları barədə xəbərdarlıq edilib. Qeyd olunub ki, sərhədin delimitasiyası başa çatdıqdan sonra sərhəd xəttinin mühafizəsi sərhəd qoşunlarına veriləcək. Xatırladaq ki, Ermənistanın Tavuş vilayətinin Baqanis kəndi Azərbaycanın Qazax rayonunun Baqanis ayrım, Vosikapar kəndi isə aşağı və yuxarı Əskipara kəndləri ilə həmsərhəddir.